Tərtərbanın sakinləri rayonun bir çox qəsəbəsində Azərbaycan və Türk bayraqlarının çıxarılmasına qəzəblənib küçələrə axışırlar. Sakinlər iddia edir ki, bayraqların çıxarılmasını icra qurumu tələb edir. Sakinlər dirəkdən çıxarılan bayraqları yenidən asaraq gecə boyu keşik çəkəcəyini bəyan ediblər. Bugün 4-3 ay müddətində həbs edilən Tofiq Yağlıoğlu barəsində çıxarılan məhkəmə qərarından apellyasiya şikayəti verilib. Onunla görüşən ailə üzvləri bildirir ki, artıq köməksiz ayağa qalxa bilmir. Tofiq Yağlıoğlu etiraz olaraq 16 gündür ki, ölüm hastalığı səsi keçirir. Vəziyyəti kritik olduğu üçün 5 gündür sit hospitala yerləşdirilir. Bugün İran ərazisindən Azərbaycanın qaçaqmalçılıq yolu ilə külli miqdarda narkotik vasitə keçirmək istəyən sərhəd pozucuları hərbiçilərin dayan komandasına əməl etmədikləri üçün atışma yaşanıb. Sərhəd pozucularından biri ölüb. Türkiyədə Interpol tərəfindən həbs edildiyi deyilən Azərbaycan Demokrat Partiyasının sabiq üzvü Qurban Məmmədov həbs edilməsi ilə bağlı xəbərləri təkzib edib. Onun sözlərinə görə, məxfi görüşlər keçirdiyi üçün ailə üzvləri olduğu yeri bilməyib və ictimaiyyətə yanlış məlumat verib. Hansı görüşlər keçirdiyi barədə o əlavə məlumat verməyib. Rəsmi Bakı Məmmədovu dövlətə xəyanətdə suçlayır. Ekoqaz MMC-nin qanun təmsilçisi Mehmet Muhtar Tayısının Azərbaycandan çıxışına qadağa qoyulub. Bu barədə bugün Bakı Kommersiya Məhkəməsi qərar çıxarıb. Buna səbəb Ekoqaz MMC-nin dövlət büdcəsinə 26.500.000-dən çox borcunun olmasıdır. Bugün Azərbaycanda 119 nəfərdə koronavirus aşkarlanıb. 140 nəfər sağalıb, 2 nəfər ölüb.